İsmət müəllimin gül balasının, qız balasının toy günüdür. İsmət müəllimgilin evlərinin qapısındayıq. Çadıqlara gəlin. Sağ olun, hoş geldiniz. Hoş gördük. Sizin verilişinizi sevirik, baxırıq. Allah bütün balaları xoşbaxt eləsin. Onun kimi də mənim gül balam Lena xanımı. Ay bəh, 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 bəh. Bəyimizlə gəlinimiz gəlir. Allah xoşbaxt eləsin. Oğullu qızlı olsunlar. Belə günlərimiz tez-tez olur. Sığamazı bir can. Hörmətli Dünya TV tamaşaçıları, Salam Azərbaycan verilişi izləyiciləri, biz sizi bir daha Ukraynanın Kiyev şəhərindən salamlayırıq. Bu günləri çox gözəl əhval-ruhiyyəmiz var, çox gözəl şad bir günə gəlib çıxmışıq bu şəhərə. Bizim öz Azərbaycanımız, həm yerimiz olan Qismət müəllimin gül balası, qız balasının toy günüdür. Biz də Salam Azərbaycan verilişinin adından Qismət müəllimə göz aydınlığı veririk, təbrik edirik. Elə isə sizlər isə bizi izləməyə davam edin, biz də görək sərhəddən kənarda bizim həm yerlilərimiz, azərbaycanlılarımız bizim adət-ənənəmizi necə qoruyub, necə saxlayırlar. Bu verilişimizi də elə məhz bizim milli adət-ənənələrimizə həsr etmişik. Diqqətiniz, fikriniz bizdə olsun. Kiyev Ukraynanın paytaxtı və ən böyük şəhərlərindən biridir. Ukraynanın mərkəzi hissəsinin şimalında və Dnepr çayında yerləşir. Əhalisi üzrə Kiyev Avropa şəhərləri olan Rusiyadan, Londondan, Parisdən, Sankt-Peterburqdan, Berlindən sonra 7-cidir. Kiyev şəhərinin əsasını qədim türklər tərəfindən qoyulduğu bildirdi. Ərazisi 847,66 kvadrat kilometrdir. Rəsmi dili Ukrayna dilidir. Kiyevdə xeyli sayədə və çox gözəl arxitekturalı kilsə və katedrallar var. Həmçinin müxtəlif təhsil ocaqları, universitetləri var. Hörmətli Dünya TV tamaşaçıları, biz artıq Qismət müəllimgilin evlərinin qapısındayıq. Yavaş-yavaş addımlayıq içəri, görək içəridə necə toy abu havası var. Həmişə şadlıqlara gələn. Sağ olun, hoş geldiniz. Hoş geldiniz. Hoş gördük, hoş gördük. Çox sağ olun. Xeyir işlər çəkəsiniz. Doğma Azərbaycanımızdan, doğma Bakımızdan gəlmişik. Bilmək olar gəlinin, bəyin, yəni nəyisiz, yaxını? Ən yaxın adamlarıyıq. Əmisidir, mən də əmisinin yoldaşıyam. Nə gözəl, əmisi adınızı bir deyin. Əmisiz bu günləri sizin şad günümüzdür. Xoş gəlmişsiniz. Allah canınız sağ eləsin. Sizin verilişinizi sevirik, baxırıq. Çox sağ olun. Bütün Azərbaycana salam göndəririk buradan. Çox sağ olun. Biz 30 ilə yaxındır yaşayırıq Ukraynada. Azərbaycanın Füzuli rayonu Bala Bəhməni kəndindənik. Müəllim, adınızı demədiniz. Adım Mübarizdir, Baris deyirlər. Mübariz müəllim, biz elə qoy Mübariz deyək. Bu da bəyimizin bibisidir, gəlinimizin bibisidir. Bir dəqiqə, bu əmin ürəyində bir sözlər vardı. Bir arzularımızı, istəklərimizi bir deyin, görək bizim nə arzularımız. Əmin həyəcanlıdır, burası deyə bilmək. Qoy bizi yaradan Rəbbimiz hamıya xeyir iş qismət eləsin. Həməşə toy... Xeyir iş. Xeyir iş, gözəllik. Gözəllik. Çox şad olduq, siz gəldiniz. Çox sağ olun, bizim borcumuz da gəlməyi, siz də özünüz. Mən də gəlinimizi təbrik edirəm ürəkdən, ailə saadət onu arzulayıram. Xoşbaxt olsun, oğlu qızda olsun.
Bu kadar. Mübariz müəllim. Bəli, buyurun. Yoldaşımızı necə almasın? Ve necə olub yani? Sevgi başladı. Maşallah, maşallah. Mənim gözüm düşüb yoldaşımıza. 32 yaşıma qədər subay olmuşam. Ondan sonra evdən atam, anam, qardaşım, bacılarım dedi ki, bəsdir gəzdin, gəl evimizə. Siz də tutdunuz arvada var. Yox, yox. Getdim doğulduğum vətənə, getdiyim evimizə. Məsləhət edilər ki, bəsdir, evlənmək lazım. Dedim ki, nə buyurursunuzsa mən də ona razıyam. Bir məsləhət edilər, budur. Dedim ki, bu qadın yaxşı qadındır. Məsləhət isə, əgər alınırsa bu olsun. Uzun sözün qısası, doşa baldız, bal çıxdı. Yuxarı. Bibisi sizdəsiniz, əsəf etməlisiniz. Qardaşım qızıdır. Qardaşım qızıdır, onda öz övladınızdır. Deyir ki, bacılar qardaşlara ana əvəzidir, o da sizin elə öz övladınızdır. Bəli, bəli. Nə arzuluyursunuz? Xoşbəxtlik, xoşbəxt olsun qardaşımın iki övladı var. Bir oğludur, bir qızı. Oğul toyu olmuşdur. Olub, övladları da var, bir qızları var. Sizin özünüz ailəlisiniz də yəqin ki? Ailəliyəm, amma Azərbaycandan gəlmişəm. Çox gözəl. Hörmətli tamaşaçılar, elə isə diqqətinizi, fikrinizi bizdən ayırmayın. Biz də gedək, yaxınlaşaq gəlin bacımızın yanına. Bəyaz giymiş, bəyaz gəlin, gözəlsən gözəllərin. Səni sevən bu ürəyim, toy hədiyən olsun səni. Bəyaz giymiş, bəyaz gəlin, gözəlsən gözəllərin. Biz artıq gəlin bacımızın yanındayıq, gəlin bacımıza yaxınlaşırıq. Təbrik edirik sizi, inşallah xoşbəxt olasınız. Ayağın sayalı olsun daima, xeyir aparasan getdiyin evə sənə qurban. Buradan Azərbaycandan səni nənən izləyir, səhv etmirəmsə. Buradan nənəmizə bir salam göndərək gəlin bacımızla. Nənəyə salam verim. Çox sağ ol, gözəlim. Bir daha səni Salam Azərbaycan verilişi vasitəsilə ürəkdən təbrik edirik. Salam Azərbaycan. Səslənir ömrümü, həzin sevgi nəhməsi. Sən mənim bəxtimi, ən gözəl. Hörmətli Dünya TV tamaşaçıları, Salam Azərbaycan verilişi izləyiciləri, çox gözəl bir gündəyik. Təbii ki, qeyd etdiyim kimi, Qismət müəllimin gül balası, qız balasının şad günüdür, toy günüdür. Çox gözəl ailə tablosu var qarşımda. Elə istərdi mikrofonumuzu bu gözəl gəlinimizin atası, bu boya çatdıran ataya mikrofonumuzu uzadım. Öz xeyir duasını elə bizim verilişimiz vasitəsilə də öz övladına versin. Qismət müəllim, gözünüz aydın olsun, övladınız yarayanlardan, qarayanlardan olsun. İnşallah bəxt üzünə daima gülsün. Öz övladınıza bir ata olaraq nə hisslər keçirdirsiniz? O hisslər haqqında bizim verilişimizə də məlumat verərdiniz. Salam mələküm, xoş gəlmişsiniz, həmişə siz gələsiniz. Sizin kanala minnətdarımı bildirirəm, Azərbaycanların adından, qardaşlarımın adından, ailəmin adından. Allah bütün balaları xoşbaxt eləsin. Onun kimi də mənim gül balam Lena xanımı. Arzu eləyək ki, burada yaşayırıq, 30 ilə qədərdir Ukraynada, Kiyev şəhərində. Saxlamışıq həmişə adət-ənəmizi, nətər lazımdır Azərbaycanda. Burada da saxlamışıq. İnşallah bütün subaylara qismət olsun. Qismət müəllim, bir daha layihə rəhbərimiz Mehman müəllimin adından da sizə təşəkkürümüzü bildiririk və şad günlərimizə gələk deyirik. Səhv etmirəmsə, əmilərdir. Mübariz müəllimlə tanış olduq. Qeyrət müəllim hansıdır, Əlvan müəllim hansıdır? Ailənin axsaqqalı. Elə isə axsaqqalın da xeyir duası alınmalıdır əlbəttə ki. Bir uzadaq mikrofonumuzu. Buyurun, məllim. Xoş gəlmişsiniz. Mən də qardaşım dediyi sağlığa qoşuluram. Allah Teala Lenanı xoşbəxt eləsin. Amin. Qardaşım qızını xoşbəxt eləsin bütün subaylara. Arzum budur ki, bütün subaylar xoşbəxt olsunlar. Çox sağ olun, məllim. Elə bundan gözəl arzu ola bilməz ki, xoşbəxtçilikdən gözəl heç bir şey yoxdur həyatda. Məllim, siz nə arzu eləyirsiniz? Çox sağ olun, mən də sizə təşəkkür edirəm. Xoş gəlmişsiniz. Həməşə belə xeyir işlərdə olasınız. Mən qardaşım qızı, yəni mənim öz balamdır. Bizdə dəxli yoxdur, fərqi yoxdur. Təbrik edirəm. Uzun ömür, can sağlığı.
Buradan da öz rayonumuza, Füzuli cəmaatına salam göndərirəm. Azərbaycan xalqına salam göndərirəm. Kəndimizə, Bala Bəhmənliyə salam göndərirəm hamısına. Hamısı orada bizi gözləyir. Çox sağ olun. Salamlarımızı çatdırırıq. Onda bir yerdə, bir yerdə deyək ki, salam Füzuli, salam Azərbaycan. Salam Azərbaycan, salam Füzuli, salam Bəhmənli kənd əhli. Eşq olsun, eşq olsun. Salam Şəmgir əhli, salam Azərbaycan əhli. Can, can, Qismət müəllimin bu günləri üzü gülür, daima üzü gülsün. Elə qızımızdan əvvəl oğul toyu eləmişsiniz. İnşallah nəvə alası qucağınız. O qapını açıb girəndə, alınırsınız nəvə. Onda qız nəvəsi də alasınız inşallah. Allahın köməkliyi ilə təbrik edirəm. Hörmətli tamaşaçılar və mənim yanımda çox hörmətli bir insan var. Özünüzü təqdim edin bəyimizə, gəlinimizə nə arzu edirsiniz? Mən sizə minnətdarlığımı bildirirəm. Xoş gəlmişsiniz. Çox sağ olun. Biz həmişə Azərbaycan xalqımızla həmişə fəxr eləmişik, bu gün də fəxr eləyirik. Bu gün də yəni Ukraynada yaşayırıq, 29 ildir yaşayırıq. Bugünkü gündə yenə öz Azərbaycanımızın təmsilini saxlayırıq. Həmişə öz millətimizi, xalqımızı sevmişik, yenə sevəcəyik. Öz torpağımızın, nətər deyim, o gözəl yerləri, yəni o Qarabağımızı hamımızın arzumuz var, istəyimiz var ki, o da qayıtsın. Bugünkü gündə biz də, yəni həm oğullar, qardaşlar, hamı da hazırdır ki, gəlib orada iştirak eləsin Qarabağda, yəni ürəklə. Bugünkü gündə ürəyimiz oradadır, burada yaşadığımızda baxmayaraq, həmişə qəlbimiz, ürəyimiz, arzumuz Azərbaycandadır. Müəllim, inşallah biz də qələbə uğur çalarıq Qarabağda, öz i̇nşallah. Bayrağımızı orada yüksəldərik. Amma mənə bir maraqlıdır, özünüzü heç adınızı demədiniz. Özüm Füzuli rayonu Bala Bəyəmənindən, İsmailov Süleyman. Şimdi Süleyman müəllim, siz bir arzularınızı demədiniz. Bugün biz bura xoş əhval bu gün də əm oğlunun əziyyət çəkib, böyüklüyü, gözəl balasının xeyrişinə yığışmışıq. Allah Teala onu xoşbəxt eləsin, yardımlardan eləsin, Allah Teala əyin versin. Bütün subaylarımıza qismət olsun. Bugünkü günə çox şükür, yəni gənclərimizə yekəlir burada. Yəni burada qız alırıq, burada qız veririk, o da böyük şeydir. Məlim, Allah xoşbəxt eləsin. Bizim adət ənənəmiz Ukraynada yetərincə təmsil olunur mu? Bəli, çox gözəl təmsil olunur, sağ olsun ağsaqqalları da bugünkü gündə. Yəni bu işlərin üstündə duranlar var. Çalışırıq ki, məsəl üçün, oğlanımızı, qızlarımızı biraz da vaxtında qabaq tanış elə bilməyək. Yəni, o Azərbaycan ənənəmizi unutmayaq. Onunla da yaşayırıq. Azərbaycandan qonaqlarımız çoxdur, gəlmək istəyənlər. Uzun yoldur, məsləhət bilmədik gələlər. Elə onlar da orada toy eləyir, ondan yığışıblar bir yerə. Bu günü qeyd eləyirlər. Biblərimdir. Əmim uşaqlarıdır, dayım uşaqlarıdır, dayım qızlarıdır, bibim qızlarıdır, mamam qızlarıdır, anamdır. Anamızın əllərindən öpürük. Təbii ki, buradan biz anamıza salamlarımızı göndəririk, təşəkkürümüzü bildiririk. Anamızın, ananın xeyir duası təbii ki, Allah tərəfindən qəbul olunan bir duadır. Əlbəttə elədir, bütün anaların qabağında baş əyirik, əllərindən öpürük. Allah onları sağ eləsin, var eləsin, həmişə bizə xeyir dua versin. Belə şad günlərimizdə. Əlbəttə ki. Qismət müəllim, bir şey qeyd edeyim ki, Mehman müəllim Rüstəmovla Azərbaycanda olarkən sizin bu toyun bu havası səs sorağı Azərbaycanda yayılıb və bir şey də nəzərinizə çatdırmaq istəyirəm ki, sizin gələ bilməyən qonaqlar tərəfindən sizə çoxlu salamlar var. Bizə dedilər ki, siz Salam Azərbaycan verilişi vasitəsilə Qismət müəllimə çatdırın ki, özümüz orada ola bilməsək də bizim ürəyimiz, canımız oradadır, o toydadır və sizə təbriklərini göndəriblər Azərbaycandan. Biz də elə Salam Azərbaycan verilişi vasitəsilə bibilərinə, xalalarına, bizim anamıza çoxlu-çoxlu salamlarımızı göndəririk Ukraynanın Kiyev şəhərindən və Salam Azərbaycan verilişi vasitəsilə də gəlinimizi ürəkdən təbrik edirik. Oğul toyumuz sağ olsun millət, əmim uşağı. Ondan Kivrələrim, Şəmkir cəmaatı, Beyləqan cəmaatı, Ağdam cəmaatı, hamımız burada 30 ildir yaşayırıq. Hamı da qəşək gəldi, kömək elədi. Bir 400 nəfər, 350 nəfər qonağımız var idi. Saat gecə 1-ə kimi maşallah, toy getdi. Maşallah. Azərbaycandan da gözəl xənəndəmiz, oxuyanımız, bağman müəllim
iştirak elədi. Baxma müəllimə də salamlarımızı göndərir, eşq olsun. Əmi, siz... oynadın yanıq kərəmi. Yox, mən gəlmədim. Niyə müəllim, niyə gəlmədim? Qardaş gəldi, mən başqa yerdə oldum. Hə. Çatdıra bilmədim. Bibi siz gəlmişdiniz. Bibi sən onda oynamadan ki. Necə lazımdır sən? Analarımızın hər ikisinə, Gilas bibimə də, anama da, Allah rəhmət eləsin atalarımıza da. Yəni düğünləri, onlara hamımız baş əyirik, minnətdarımızı bildiririk, ərk anamızı, bütün analara. Düğünləri, yenə orada da bir gözəl balamızın xeyir işidir, qız köçürürük, toyudur 2029-u. Yenə Allah xoşbəxt eləsin. Biz də qoşulluq, qardaşım İlhamın sevincinə, qardaşların Allah xoşbəxt eləsin. Əmim nəvəsin, əmim oğlun, orada da toydur. Toy toya qaçıb. Həməşə bizim Azərbaycan xalqımıza, Azərbaycan xalqımıza həməşə Allah toy qismət eləsin. İmkan versin, Qarabağda azad olsun, gedək orada yeyək, çək bu Kiyev qardaşları ilə. Gün o gün olsun ki, bu yaxınlarda gedək Qarabağ torpaqlarımıza, Füzuli, Ağdam. Laçın, Şuşa, qayıtsın, biz də gedək orada, dizimizi qoyaq, sürünək orada. İnşallah. Yəyək, çək kef eləyək. Əmi sevindiyindən danışmaq istəmir, ürəyində sevinir. Mən də deyilən sağlıqlara şərik çıxıram. Allah Teala bütün deyilən sağlıqları həyata keçirsin. Allah Teala bütün arzuları həyata keçirsin. Bugün müqəddəs gündür, bugün... Qardaşım qızı qoyudur. O gün olsun, xoşbəxt olsunlar, qoşa qalsınlar. Məlim, öz övladlarımızın toyu olur mu burada? Burada eləmişsiniz ya Azərbaycanda olub və ya hələ balacadılar. Övladlarımız haqqında da məlumat verərdiniz. Övladlarımız... İmrəmizi əsəbləndirir. Ay, onlar alışsın 12-sində İnşallah, bəyə. İnşallah. Allah köməkləyə. Yəni biz oradayıq da. Salam Azərbaycan deyil, inşallah. Bibinin arzusu qutaran deyil. Bibilərin arzusu dünya boydadır. Bəli, bibilərin arzusu bitib tükənmir. Bibi, bizim adət ənənəmizi burada necə saxlayırlar? Bax, Azərbaycandan gəlmir. Azərbaycandan bura qəşək çıraq alıb gətirmişəm. Aha. Ənənəmizin biri odur ki, çırağın başına gəlin fırlanır. Atası fırladır. Bəli. Bəli, verir. Qırmızı sonra, lint var. Qırmızı lint var. Sonra puta Azərbaycanın simvoludur. O müəllim deyirəm. Aha. Bibi, olacaqmı əl ayağı düz gəlin? 7 oğul istərəm, bircə dənə qız gəlir. A, onun J qaynıdır. Qaynı, onu bilmirəm Azərbaycan dilində. Bilir, bilmir. Burada Quran altından ata keçirdir, o var mı? Yox. Sonra düyü səpirlər ki, bəli, var, var. Olar ki, bir kəlmə də mən deyim, indi biz şeyxi çağırmışıq, gələcək, indi bəyimizi gözləyirik, bəy gələcək. Bir yarım saatdan, bir saatdan sonra gələcək kəbini kəsəcək, o dualarını deyəcək. Ona məsləhət eləsə, biz onun dediklərindən biz... Məsləhət, müəllim, onu mən bilirəm. Allaha qurban olum, Allah qatında kəbin kəsilir. Amma bizim adət ənənələrimiz var ki, bibi ki dedi, çırağın başına gəlini fırladırlar, sonra boşuna qoyurlar, gəlin onu sındırır, sonra düyü səpirlər, bu adətimiz ənənəmiz necədir? Bal yedizdirirlər ki... Günay xanım, bu bizim bacımız bu. Ağbirçək bacımız onun həmsini bilir. Və siz qoymursunuz biz Ağbirçək bacı ilə danışaq. Hə, bibi. Hə, də sağlığınız. Azərbaycandan Azərbaycan simvolu olan puta alıb gətirmişəm. İçində nabatı. Bəh, bəh. Şirin olsun deyə. İnşallah balası olsun, nabatı sındıra. İnşallah, inşallah. O sizdə də var yəqin. Bəli, var, var, var. İlk övladı olanda onun nabatı sındırırlar, bölüşdürürlər. İnşallah, nabat payımı göndərirsiniz. İnşallah. Hörmətli tamaşaçılar, bizi izləməyə davam edin. Təbii ki, verilişimiz çox gözəl və çox maraqlı olacaq. Diqqətiniz, fikriniz bizdə olsun.
7 oğul istərəm, bir cədənə qız gəlir. Anam bacım qız gəlir. Əl ayağım üz gəlir. 7 oğul istərəm, bir cədənə qız gəlir. Bugündən həm dəmin can yoldaşımsan, başımın tacısan, sən öz yarımsan. Hörmətli tamaşaçılar, verilişimiz öz axarı ilə davam edir. Təbii ki, bəyimiz artıq gəlinimizin yanına gəlib, bir daha xoşbəxt olsunlar deyirik və yanımda çox gözəl bir xanım var, özünüzü təqdim edin. Aynur. Aynur xanım, bəyin nəyisiniz siz? Bibisi qızı. Bibisi qızı, çox gözəl. Nə arzu edirsiniz? Xoşbəxt olsunlar. Xoşbəxt, sonra nə arzu edirsiniz? Bir dənə xoşbəxt olsunlar olmaz çox, ki. Çox xoşbəxt olsunlar. Çox çox xoşbəxt olsunlar. İnşallah ilə biz də arzu edirik ki, xoşbəxt olsunlar. Bibimiz burada yandırır, Azərbaycan adət-ənənəsini göstərir. Üzərliyimiz yanır pambıqla. Bəd gözlərə şiş girsin deyirik. Amin, hə? Amin, amin. Elə isə biz yollanaq otağa. Çünki əmi dedi ki, bizim hədiyyəmiz var. Görək, əmi bizim gəlin qızımıza nə hədiyyə edəcək? Bu, bizim əmimizin hədiyyəsidir gəlinimizə. Əmisinin. Adı nə idi əminin? Əlvan. Əlvan əmisinin hədiyyəsi. Burada bir diz, burada yox. Hə, çəkin. Gəl xoşbəxt olaq, bir dünya quraq, ən çətin gündə ən gözəl gündə. Qeyrət əmisi də hədiyyəsini verdi. Hörmətli tamaşaçılar, adət-ənənələrimizdən biri olan kəbin kəsiləcək. Bəyimizlə gəlinimizin kəbinini kəsiləcək. Allah. Əşhədu anna Muhammadan Rasulullah. Əşhədu anna Aliyan Valiyullah. Qurban belə gəlinə, ay qurban belə gəlinə, qurban belə gəlinə, ay qurban belə gəlinə. Allah xoşbaxt eləsin bütün balaları. Bizim balanızda olur. Elhamdülillah, sənin iki balı var, Allah mənə qismət edib. Gələ bu otaqda ikisinə də, Allah xoşbaxt eləsin. Allah xoşbaxt eləsin. Buyur, teşəsliyə olun. Gəlibdin xoş saxta cahana, yoxdur gözəllikdə üzür baxana. Mən bəzənir gülə dişə davana, qaymaq dodaqları bağdələnir. Hörmətli tamaşaçılar, bu da bizim adətlərimizdən biridir. Gəlinimizin anasıdır. Öz xeyir duasını verir övladlarına. Oyumuz başlayır, gəlib dostlar, tanışlar. Gülüm bizim üçündür, bu təbriklər, alqışlar. Beyaz giymiş, beyaz gəlin, gözəlsən gözəllərin. Səni sevən bu ürəyim. Allah mübarək eləsin. Beyaz giymiş, beyaz gəlin, gözəlsən gözəllərin. Ay bəh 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 bəh, bəyimizlə gəlinimiz gəlir. Eşq olsun. Hadi mən eləm. Göydən naz-ı nemət yağır bəyimizlə gəlinimizin sağlığına. Hörmətli tamaşaçılar, verilişimiz öz axarı ilə davam edir və hal-hazırda yanımda təzə quda olan qudalarımız var. Təbrik eləyirik sizi, Salam Azərbaycan verilişi olaraq. Azərbaycandan sizə ürək dolusu salamlar gətirmişik. Azərbaycandan, Rahiyyə rəhbərimizin adından sizi təbrik eləyirik. İnşallah göz dolusu görəsiniz. Allah sizi xoşbəxt. Bütün Azərbaycanlılara, Azərbaycanda da, Ukrayna yaşanırsa, Allah həmişə xoşbəxt eləsinlər. Sizi kimi jurnalistlər gəlib çəksin, bizi, onlarla həmişə əlaqədə saxlansınlar. Biz sizinlə bir edəmiş xoşbəxt olaraq. Qismət müəllimlə quda olmaq necə bir istəyir? Böyük bir səadətdir mənim üçün. Böyük bir eşqdir. Maşallah, maşallah, qızımız prinsesadır. Oğlumuz da pis deyil. Oğlumuzu da gördüm, yox, həqiqətən bir-birinə. Deyir, o gəlinlə bəyindir, kəbnini göydə Allah kəsir. İnşallah, xoşbəxt olsun. Sağ olun, çox sağ olun. Sağ olun, sağ olun, sağ olun. Sağ olun,
Hörmətli Dünya TV tamaşaçıları, Salam Azərbaycan verilişi izləyiciləri, biz hal-hazırda toyumuzun keçirildiyi məkandayıq və çox gözəl bir dəstə var. Bizim Azərbaycan musiqiçilərimiz var, Karvan dəstəsi. Adları Karvandır. İnşallah uğurlarınız bol olsun. Siz xoş gəlmişsiniz bizim Ukraynanın paytaxtı Kiyev şəhərinə. Azərbaycanımıza salamlayırıq. Həmişə siz gələrsiniz. Gəlişiniz həmişə belə toylara, qədəmlərə, ki, belə xeyir işlərə gələsiniz. Biz də Nazir müəllim, Azərbaycanımızın əməkdar artisti, dəstəmizin axsaqqalı. Hamısını təqdim etməyə yəqin ehtiyac yoxdur. Teymur qardaşımız, Nazir müəllim başda olmaqla, Aşıq Mətləb, Dərbin qardaşım, Murad qardaş, Xudu qardaş, Emo qardaş, yəni ki, mən də Aydın Əhmədov, hərdən bir gəlib Azərbaycan TV-lərində çıxışlarım olur. Azərbaycanımıza salamlar. Günüm sən mənim, ömür yoldaşımsan, Tanrıdan qismətim, alım yazımsan, bugünən həmdəmin, can yoldaşımsan. Məlim, bəyimizə, gəlinimizə nə arz edirsiniz? Ailə xoşbəxtə arz edirik. Lenanı birinci gündən doğum evindən əlində tutmuşam, o uşaq demək olar ki, atası, anasından biri də bizim əlimizə də böyük. Bugün onun atası, anası kimi, mən də çox şadam ki, mənim əlində böyüyən uşaqlar Azad Lenədə. Keçən Azadə Allah xoşbəxtəsən, toyun elədik, bu ildə Lenanı köçürürük. Allah Allah xoşbəxtəsən. İnşallah, Allah sizin də ailəvizdə olan bütün subaylara qismət eləsin. Məlim, siz nə arz edirsiniz? Mən də qoşuram qardaşımın sözlərlə, həqiqətən də bu, bu uşaqlar bizim gözümüzün qabağında böyüyür. Necə ki, bir öz balamız olar ki, canımızdır, qanımızdır, çox istəmişik, çox xoşbəxt, Allah Allah xoşbəxtini uzun ömür. Bu gözəl günün dəyərli iştirakçıları, biz bugün, yəni 29 iyul 2016-cı il gözəl Ukraynanın paytaxtı, gözəl Kiyev şəhərində, bu gözəl Bratislava Şadlıq Sarayında hamınıza, hamımıza məlum səbəbdən cəm olmuşuq. Yəni bugün iki gözəl gəncin, Vadim bəylə Lena xanımın bir-birlərinə qovuşan günləridir. Əgər icazə versəydiniz, bu gözəl Şadlıq Sarayında cəm olan bütün dəyərli insanların hər birinin adından bu iki gözəl gənc ürəkdən təbrik edib onlara ailə saadəti, xoşbəxtlik, bir-birlərini başa düşmələrini arz eləyərdim.
herkesi salamlayıram. Toyumuzun iştirak edən qonaqlara da çox sağ ol deyirəm ki, bu özəl gündə bizim yanımızdadılar. Oğlum Vadim və qızım Lena, Allah sizi xoşbəxt edəsin. Uğurlu, uşaqlı olasınız. Biz Lenanı ilk gördüyümüzdə çox bəyənmişdik. Daha sonra isə oğlumla tanış oldular və bir-birini sevdilər. Bugün də bu izdivacın təməli qoyulur. Təbriklər, necə deyərlər, gözümüz aydın. Mən təbrik edirəm sizi. Nəhayət ki, bugün çoxdan gözlədiyiniz toy baş tutdu. Bütün bu gələn qonaqlar sizin üçün yığışıblar. Xoşbəxt olun, əzizlərim. Arzu edirəm ki, hər zaman bir-birinizin hürmətini bax bugün bir gün kimi qoruyub saxlayasınız. Sevin və sevinin. Spasiba. Axşamınız xeyir olsun, xanımlar və bəylər. Xoş gəlmişsiniz. Həməşə belə toyda, bayramda iştirak edəsiniz. Allah bizə də qismət eləsin, sizin balalarınızın toyuna gələ iştirak edək. Yiyək, çəyirləriniz asılsın. Mən bütün buradakı bacı qardaşlarıma toy arzu edirəm. Qızım Lena və oğlum Vadim, təbrik edirəm. Qoy Allah sizin sevginizi hər zaman qorusun. Arzu edirəm ki, gələn bu vaxtı ailənizdən körpə səsi gəlsin. Gözəl bir gündür. Elə bir gözəl qardaşın övladı ailə qurur ki, yəni bax bu orduya xahiş edirəm mikrofon, yəni kameranı çevirəm. Bax bu gözəl qardaşların hamısı qismətə, onun ailəsinə yaxın olan insanlardır, doğma qardaş kimidir. Hamımız ürəkdən deyirik. Mübarəkdir. Mübarəkdir, mübarəkdir. İşq olsun Azərbaycanımıza, işq olsun. Allah xoşbəxt eləsin. Sən bütün tərəflərə layiqli qardaşsan. Bir insanın burada bütün dost qardaş xoş günlər yığışıbdır. Allah xoşbəxt eləsin. Oğullu qızlı olsunlar. Mən gözəl Azərbaycanımıza, can ciyarımıza, qardaşımıza, bacımıza, balalarımıza xoş gəldin deyirəm əmim oğlu adından. Yəni əmim oğlu mən fərq eləməz. Biz gözəl qardaşıq, gözəl oğluyuq. Günlərin onun sevincinə. Mən də qoşulmuşam. Günlə yox, bəlkə də nə bilim balamız doğulandan. Büyük günə çox şükür. Həm oğlu təbrik edirəm. Sağ ol, həm oğlu. Sağ uzun ömür. Arzulayıram ki, Allah Teala nəvə qismət eləsin, o nəvən də toyun görəsən. Sağ ol, sağ ol. O balamız hər iki tərəfi edir, bizim qardaşımızdır. Hər iki tərəfi təbrik edirəm.
qardaş, təbrik edirəm. Allah təala ki, gənci xoşbəxt eləsin, gözü dolu görəsən. Allah xoşbəxt eləsin. Nə tər özün gözəl insansan, gözəl qardaşsan, sənin babaların həyatı elə gözəl olsun. Bütün nəslinin kökünü təbrik edirəm, sağ ol. Biz də təbrik edirik səni. Dostluqda, yoldaşlıqda Allahın sahibisi yaxşı ad qoymuşsan. Ancaq mən sənin üçün, yoldaşın üçün arzulayıram ki, sən qaynat alıqda. Mən də qoşuluram bütün təbriklərə, qardaş. Allah bu gün balalarınızı xoşbəxt eləsin. Sana, famil qardaşımıza göz aydınlıq verirəm. Qoy bu balaların barların nərəsiniz. Qohumluğumuz möhkəm olsun. Sən sağ ol. Gözəl günlərin olsun. Biz sənin üçün ən əziz gözəl günlərin olsun. Allah bizim xoşluğunu. Qürür olsun gələn. Bir də bütün həyatı boyu sizi sevindirsinlər. Qismət qardaş, biz də bütün sağlıqlara qoşulduq, bütün arzulara qoşulduq. Siz təbrik edirik, sizə göz aydınlığı veririk. Boşa qarısınlar, oğulla qız olsunlar. Allah bütün arzularına yetirsin. Sağ ol, çox mübarək. Gözləri aydın, evlərindən həmişə gül səsi gəlsin, uşaq səsi gəlsin evlərindən. Amin. Gözünüz aydın. Gəlin. İsmət, Allah qızı ürəyinizdə eşit olsun. Sağ ol. Uşaqda olsun. Sağ ol. Ürəyin sizlərin uşaqda sınırı divan səhəri, dünyət gəliyəyək. Studio sama sama kira sama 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 Oh,
Mən də qoşuluram bütün təbriklərə. Sən təbrik edirəm. Uşaqlar xoşbaxt olsun. Sən yaxşı insansan, yaxşı qardaşsan. Allah sənin ürəyinə götürə versin. Çox sağ ol. Mən təbrik edirəm. Göz aydınlığı, boy, qaynaqları xoşbaxt olsunlar. Arzum odur ki, bütün Azərbaycan xalqı, bütün dünya xalqındır. Nə qədər ki, yaşayan insanımız var, hər bir kəsin qapısında gözəl xeyir işləri olsun. Məlim, adınız necə oldu? Şöhrəddin müəllim. Şöhrəddin müəllim, gəlin tərəfdən, siz bəy tərəfdən. Elə hər iki tərəfdən. İki tərəfdən gəlmişsiniz, nə gözəl, nə gözəl. İki söz. Cabbarın səsi qaynar bir qulaqdır xanın nəfəsi gələndə muğamın xoş təranəsi göydə qanat saxlar ay mehman müəllim quş qara balda quş qara balda Thank you.
Azərbaycan övladının qarşısında toy olsun, bayram olsun. Allah bu günkü toyumuzda mübarək eləsin. Mehman müəllim, sonda istəyərdim ki, bizim elə Salam Azərbaycan verilişimiz birinci dəfədir ki, toydadır, şad bir gündədir. Yəni, bunun açılışı ilə bağlı öz ürək sözlərimizi deyərdim. Çünki biz ilk qədəmlərimizi qoyduq elə bu toyla. Bilirsiniz, Bilir xanım, bizim Ramazan bayramı idi. Yəni Ramazan bayramında bir çox toylar olunur. İndi başlayıb toylar. Yəqin ki, Salam Azərbaycanı olaraq biz neçə-neçə evlərin olan toylarımızı işıqlandırıcıq Salam Azərbaycanı verilişi olaraq. Bütün dünyada yaşayan, həm Azərbaycanda yaşayan bütün Salam Azərbaycanı verilişini izləyicilərinə yetirəcəyik və onlar da bu toylarımızı izləsinlər. Qohumlar da, dostlar da, qardaşlar da elə təsəvvür eləsinlər ki, bu soyda iştirak etdilər. Salam Azərbaycan. Salam Dünya TV. Bu xoş gündə sənə xoş arzular. Allah Taala'dan arzu edirəm ki, sənin bu qızını xoşbəxtləri xoşbəxt eləsin. Uca Allahımız bugünkü xeyir işin xeyir duasını versin. Allah həmişə onların üstündə olsun, nəzəri onların üstündə olsun. Gün o gün olsun, nəvə toyuna gələk. Gözünüz aydın olsun. Bugün bu gözəl verilişdə Salam Azərbaycan verilişinin kollektiv iştirak edir. Mən onların vasitəsilə Azərbaycana Salam Azərbaycan deyirəm. Bu gözəl xoş günü belə toy məclisi gün o gün olsun Qarabağımızda Şuşada qeyd edirik. Yenə gözümüz aydın olsun. Allah mübarək eləsin. Başlar sakallarımız olmaqla bütün toplumların hamısını göz aydın edirik. Allah qismət olmayan qapılara da qismət eləsin. Toy bu işin xeyirdasını Allah versin. Gələn bu vaxtda inşallah qarlarınızda yer yəsiz. Nəvə saxlasın inşallah. Təbrik edirəm. Allah gözünüz aydın olsun. Qardaş, təbrik edirəm. Anına xoşbəxt eləsin. Xoşbəxt yaşasınlar. Boşa yarısınlar. Boşa qarısınlar. İsmət Allah mübarək eləsin. Xoşbəxt olsunlar. Boşa qarısınlar. Allah mübarək eləsin. Allah mübarək eləsin. Mən də deyiləm, səhələrə qoşurlar. Allah mübarək eləsin. Allah xoşbəxt olsun. Qarınlar qarısın. Thank you.
qardaş. Sizi də təbrik edirəm. Famil qardaşımı da təbrik edirəm. Allah bağlarınızı xoş vaxt eləsin. Xoş günlər üzə gələrim. Çox mümkün. Təbrik edirəm. Övlətlərini xoşbəxt olsun. Nələ görəsiz inşallah. Allah bizi toyu çox çox mübarək etsin. Salam əleyküm, axşamınız xeyir. Mən bütün təbriklərə qoşuluram. Bütün Azərbaycana salam deyirəm. Tamaşaçıları, salam Azərbaycan verilişi izləyiciləri. Təbii ki, bugünkü günümüzün də sonuna gəlib yaxınlaşmışıq. Bəyimiz də gəlinimizin şərəfinə çox gözəl atəş nəşanlıq yaradıblar. Və biz də sizinlə salam Azərbaycan verilişi kollektivi olaraq sağollaşırıq. Mən günün hikməti layihə rəhbərimiz Mehman müəllim Rüstəmov və bizim əziyyətimizi çəkən operatorumuz Cəsarət Nəsiblinin adından sizə təşəkkürümüzü bildiririk. Sağ olun, salam Azərbaycan.